Bu soyuq qarlı havada qəlbləri istidən addım atılır. Gənclərimiz bir araya gələrək vətən uğrunda şəhid olan qəhrəman evladlarımızın xatirəsini əbədiləşdirmək məqsədi ilə Qobustan rayonunda da 59 ağac əkirlər. Qeyd edək ki, bu aksiyada Davam Gənclər Hərəkatı və Qobustan Gənclər Evinin könüllüləri birgə aksiyada iştirak edirlər. Bugün Davam Gənclər Hərəkatı Biz Birlikdə Güclüyük devzi altında vətən uğrunda canından keçən 2802 şəhidimizin əziz xatirəsinin əbədiləşdirilməsi məqsədi ilə Ümumrespublika Ağac Əkmə aksiyasına start verib. Bildirmək istəyirəm ki, Davam Gənclər Hərəkatı bugün Ümumrespublika Ağac Əkmə aksiyası həyata keçirdir və bu Ağac Əkmə aksiyası Qobustan, Qaradağ, Şəmkir və Ucar rayonlarında 4 rayon olmaq üzrə 10 fərqli məntəqədə 59 ağac əkiləcək. Hər məntəqədə 59 ağac olmaqla ölkə ərazisində 590 ağac əkilib. 3 gün ərzində davam edəcək aksiya çərçivəsində ümumilikdə 2802 ağac əkiləcəyi nəzərdə tutulub. Davam hərəkatının ağac əkmə aksiyasında iştirak etdiyimə görə fəxr edirəm. Bu ağacların əkilməsi ilə biz həm ekologiyamıza, həm də gələcəyimizə, gənclərimizə bir töhfə vermiş oluruq. Könüllülər bu aksiyada yaxından iştirak edib.